Tərtər rayonunun Hüsənli kəndində intensiv atəşə tutulan ərazilərdən də əməkdaşlarımız Hüsənli kənd sakinləri ilə görüşüblər. Sakinlər bildirir ki, kənd tez-tez atəşə tutulsa da bu onları narahat eləmir. Çünki ordumuz düşmənə layiqli cavabı verir. Allahın köməkliyinə gələcəyin əskəridir. Əmisi ordudadır. Balacanım. Əmisi orduda da, atası burada, müharibənin qabağında, babası burada, nənəsi burada, hamımız öz evimizin altındayıq. Cəbhə xəttinə ən yaxın ərazidə yerləşən Tərtər rayonunun Hüsənli kəndi döyüşlər başladığı gündən etibarən erməni hərbi birləşmələrinin mütəmadi olaraq atəşlərinə məruz qalır. Lakin buna baxmayaraq kənd cəmatı yerindədir və elə görüntülərdən də məlum olduğu kimi öz təsərrüfatları ilə məşğuldular. Kənd sakinləri deyir ki, mənfur düşmən kəndi hər gün atəşə tutur. Mərmilər həm evlərə ziyan vurur, həm də əkin sahələrinə düşür. Mülki əhalini hədəfə çevirən düşmənin məqsədi məlumdur, təşviş yaratmaq. Amma Hüsənli kənd sakinləri də qəti şəkildə bildirir ki, düşmən məqsədinə nail ola bilməyəcək. Bu təxribatlar onları qorxutmur və ordumuzun cəbhədə qazandığı qələbələr onları sevindirir, daha da ruhlandırır. İki oğlum yarbi xidmətdədir. Özüm də köhnə döyüşçü olmuşam. Allah prezidentimizə verməsin, ordumuzun canını sağ eləsin, qələbələr bizlə olsun. Kənd cəmatı da yerindədir, biri bağı ilə, təsərrüfatı ilə, nə bilim, bu işlərindən məşğul olur. Güclü ordumuz var, heç bizi qorxmuruq. Prezidentimiz də hər gündə kəndlər, qəsəbələr və şəhərlər alındığını bizə deyir, elə biz sevinirik. Düşür 300 metrimizə, 500 metrimizə, nə bilim, kəndimizə evlərə düşüb, bir iki neçədən evə düşüb. Cəmat amma qorxmur, elə hamı da yerində, özündə Allah şahidsən ki, heyvanımızla, malımızla, uşaqlarımızla bir yerdə. Hər kəs əmindir ki, tezliklə işğal altında olan bütün torpaqlarımız düşməndən azad olunacaq. Üç rəngli bayrağımız bütün işğal altında olan torpaqlarımızda qürurla dalğalanacaq. Kərəm Ələsgərov, İsmail Əmirli, Ramin İsmailov, Mahmud Rövşənoğlu, ATV Xəbər, Tərtər.